psixoloq var, fərdi inkişaf sahəsində belə deyək də dünya səviyyəsində ən tanınmış insanlardandır, Tony Robbins. Bu həyatı çox fəqir bir formada keçib, ata-anası belə deyək də həm psixoloji problemləri olub, şərab aludəçiləri olublar. Bu insan təsəvvür edinizə bir şəraitdə böyüyüb. İndi hal-hazırda dünyada ən imkanlı və həmsinin bu sahədə fərdi inkişaf motivasiya sahəsində bir növrə insanlardandır. Belə bir sual verirlər ki, siz insanlara elə bir məsləhət verin ki, bu məsləhət verdiyiniz bütün məsləhətlərin içərisində ən mühümü olsun. Yəni, bir kəlmə ilə onlara nə məsləhət verərsiniz ki, bu məsləhəti hamı üçün verirsiniz və ən bir nömrəli məsləhətinizdir. O qayıdır, deyir ki, mən insanlara özüm elədiyim bir məsələ var, hansı ki, mənim bu yerə gəlib satmağıma o təsir edib, onu insanlara mən tövsiyə eləyərəm. Ondan ibarətdir ki, hər gün 10 dəqiqə düşünsünlər, vaxt ayırsınlar özləri üçün 10 dəqiqə düşünsünlər. Və mən 10 dəqiqə düşünürəm, soruşurlar ki, yaxşı, bu 10 dəqiqədə nəyi düşünsünlər? Deyir, bir neçə şey düşünsünlər. Birinci, bunlar düşünsünlər ki, bu həyatda Tanrıya şükr edəcəyimiz, belə deyim də, bizi yaradana şükr edəcəyimiz həyatımızda nə var? Üç dənə o şeyi fikirləşsinlər. Deyir, insan onu fikirləşəndə yaşamaq eşq içində yaranır. Və həqiqətən bütün problemlər, çətinliklər hamısı bundan əvvəlki sualda ki, fonda qalır. Figura nə keçir? İçindən şükür və minnətdarlıq hissi. Deyir ki, bu Robbins deyir, mən bu 10 dəqiqədə bu 3 dənə şeyi tapıram, o mümkündür dəyişsin. Bir neçə müddətdən sonra daha üstün bir şükür edəcəyimiz bir neymətlə qarşılaşaq. Mərhələlər dəyişdiyicə? Dəyişir, təbii ki, daha üstün bir neymətlər gəlir həyatımıza. Deyir, mən o 3 neyməti düşünürəm, ondan sonra bütün əhval-ruhiyyəm dəyişir, üz-mimikam dəyişir və həqiqətən yaşamaq hissi gəlir və minnətdarlıq, həyatdan razılıq hissi yaranır. Soruşurlar ki, yaxşı, bu 10 dəqiqədə sonra nəyə düşünsünlər? Deyir, sonra da düşünsünlər ki, bu kainatda mən öz başına deyiləm. Bütün bu sistemi yaradan bir qüdrət var. İndi o qüdrətin adına bəziləri Allah deyir, bəziləri Tanrı deyir, bəziləri ali idrak deyir, bəziləri substansiya deyir. Fərq eləmir, elə bir qüvvə var, elə bir mənbə var. O mənbə bütün bu sistemə hakimdir və çalışmaq lazımdır ki, bu Tony Robbins-dir, çalışmaq lazımdır ki, o ali mənbə ilə rabitə qurasan. Buradan qəşə bir mülahizə çıxardır. O da bundan ibarətdir ki, deyir ki, biz özümüz zəifik. Gücümüz də məhduddur. Ancaq o ali qüdrət, o mənbə bütün gücə malikdir. İndi zəif bir varlıq o ali güclə rabitə qursa, özü də ali gücün o potensialından belə deyək, istifadə edəcək. Bu, dini mətnlərdə keçən o təvəkkül anlayışıdır. İşlərimi ona həvalə edərsən, Quran-ı Kərimdə də buna işarə edən bir ayə var ki, hər kəs işlərini ona təvəkkül eləsə, ona həvalə eləsə, Allah Taala bunun işlərində tam kifayətdir. Yəni özü zamin dayanır. Özü zamin, yəni o işləri qaydasına qoyacaq.